gol vurmaq həvəsi yaranır və hamı atılır gol vurmağa. Ancaq Neftçilərlə də öyrədir. Yəni ki, hər xəttin özünün işi var idi. Ona görə də deməli, bu xəttlər arasında olan məsafələr düzgün qurulmuşdu. Yəni heç bir xətt, heç obrusu xəttdən necə deyirlər, maneçilik törədmirdi. Ona görə də ortada çox hasant yolla, yəni ki, o ara ki, məsafələr ki var idi, tamamilə Azalın yarım müdafiəçisi görsənmirdi. Niyə görə görsənmirdi? Onun üçün ki, Neftçinin müdafiə xətti ilə yarım müdafiə xəttində olan əlaqələr elə bir düzgün qurulmuşdu ki, onlar o böyük məsafədə heç nə eləyə bilmirdilər, topu ala bilmirdilər və dərindən ötürmələrlə, yəni ki, ikinci eşalondan hücuma qoşulan futbolçular düzgün qoşurdular. Mən də sizə söyləyeyim, 7-1 oyun, bu oyun mənə Dinamo Zagreb Lyon oyunu xatırlatdı. 7-1 hesabını nəzərdə tuturam. O oyun böyük şübhə altındadır. Yox, mən hesabını nəzərdə tuturam deyirəm. Hesab onu xatırlatdı. Buraxılan səhvlərdə Neftçini təbrik edirəm. Məni biraz başqaca başa düşməsin, amma incinməsin heç kim məndən. Məncə bu oyunu daha çox sanki Azal uduzdu. Azal futbol oynamadı. Bilmirəm, indi Elxan Abdullayev yoxdur. İndi kimə görə oynamaq istəmirdilər? Yəni, mənim öz şəxsi fikrimdir. Yəni, peşəkar komanda, peşəkar futbolçu bu səhvləri buraxmaz. Məncə də, mənim də fikrimcə sadəcə Azal oynamaq istəmirdi. Yəni, uşaq səhvləri, Həvəskarlar Liqasında oynayan müdafiəçilər belə səhvlər buraxmazdı ki, gəl, get vur. Yəni, Neftçini yedirəm, qələbəsini kölgəsi almaq istəmirəm, təbrik edəm onları. Amma Azalın adına, tarixinə böyük ləkə idi. Peşkər futbolçu belə futbol oynamaz. Əgər burada nəsə də, bilməm, kimə görə oynamayıblarsa da deyənmərəm, şəxsən mən olsam, elə bu məlumdan sonra futbolçuların belə bir 80%-ın komandadan qovardım. Yəni, qovardım, yəni komandadan qovardım. Qovmağına razıyam, amma şəxsən öz fikrimi bildirəm. İnanmıram ki, nəyə görəsə oynamayalar futbolcuda. Sadəcə olaraq o psixoloji durum ki var, yəni o psixoloji durumdan çıxmaq çox çətin şeydir. Yəni, bu belə hallarda yüksəlişdədir, amma görürsən, 2 dənə başlayan 3-cü dəqiqədə öz qapına qol vurursan, dalıysa bir dənə də 11 metrəli cərimə zərbəsi, bir dənə də 2-0 artıq o 11-ci dəqiqədə 2-0 məqlub olursan. Oynamadılar sadəcə. Mənim şəxsi fikrimdə, çünki bu futbolçuları mən görmüşəm, bu futbolçular necə Neftçi 1-ci dövrədə udmuşdular, bundan əvvəlki oyunlara biz nəzər saldıq Qəbələnin oyunlarına, Bakının oyunlarına, yəni bu komanda əgər çıxır Neftçi 7 top buraxırsa, yəni yenə eyni futbolçulardan nə oldu birdən-birə? Oyunlar azalı yay ayları idi. Avropa çempionatına biz gedirdik. Tələbələrin Avropa çempionatına. Azalla 2 oyun keçirdim. Onda Nazim Süleymanov işləyirdi komandada. Yəni mən elə onda dedim ki, Azalın müdafiə xəttində böyük səhvlər var. Biz Həvəskarlar Liqasına hazırlaşan komanda, yəni ki, tələbələr arasında çempionatda, yəni 2 oyun keçirdik onlarla. Birinci oyunda 3-3 oynadıq, ikinci oyunda uduzduq. Həm də nəzərə al. Təbii ki, 90 dəqiqə izləmədiyimiz maç haqqında dolğun danışmaq çətindir, amma bu oyunu nəyə görə izləmədiyi, mən bunu aydınlıq gətirmək istəyirəm. Oyundan qabaq Qarabağ rəhbərliyi bildirdi ki, biz bu görüşü yayımını təşkil etməyə hazırıq və demək olar ki, dövlət kanalıyla hər şey razılaşdırılmışdı. Nədənsə Lənkəran klubu bundan razılıq vermədi, imtina elədi, etirazını bildirdi. Hərçənd ki, qaydalarda da var ki, əgər ev sahibi komanda oyunun yayımını öz üzərinə götürmək istəmirsə, rəqib komanda bu hüquqa yiyələnə bilər və oyunu nümayiş etdirə bilər. Amma Xəzər Lənkəran klubu müəyyən müxtəlif bəhanələr gətirdi, müəyyən əsası olmayan hüquqi cəhətdən hər hansı açıqlamalar verdi ki, heç bir əsası yox idi bu açıqlamaların və nəticədə nə oldu? Oyun azarkeşsiz keçdi və milyonlarla insan istər ölkə xaricindən, istər paytaxtdan, istər Lənkəran özündən bu görüşü izləyə bilmədilər. Məncə bu peşəkar addım deyildi və Xəzər Lənkəran ümumiyyətlə son zamanlar bir qədər qəribə açıqlamalar verir. Bundan əvvəlki Interlə oyunda nümayiş elətdirmədilər və səbəb gətirdilər ki, bizim oyunlar azarkeşlərin meydana gəlmirlər, ona görə biz oyunların yayımını təşkil etmək istəmirik. Məncə kökündən yanlış bir düşüncədir. Çünki paytaxtda Xəzər Lənkəran azarkeşləri var, istər ölkə xaricində, Rusiyada, Türkiyədə və digər ölkələrdə də yaşayan azərbaycanlılar var ki, həmin oyunu izləmək istəyirlər. Məncə buna diqqət yetirmək lazımdır və bugün hər hansı klub nümayəndəsinin istəmirəm, göstərməm açıqlamaları bu qayda pozuntusudur. Buna elə məncə diqqət yetirmək lazımdır. İstənilən halda biz pərişan olduq. Hər iki klub bir balaca müdafiədə ehtiyatlı davranmağa çalışırdılar. Amma buna baxmayaraq, Lənkəranın üstün cəhəti nə ola bilərdi? Onun azarkeşləri idi ki, o da bugün həmin oyunda azarkeşlər yox idi. Bu da bilavasitə Qarabağ üçün üstünlüyü törədirdi. Və elə də oldu, Qarabağda yəni son dönəmdə düzdür, axır oyunlarda bir balaca uğursuzda əldə eləmişdilər. Amma yəni, bu oyunda tam olaraq görsəndi ki, üstünlük onların üzərindədir. Rəhbərliyi nə eləmək istəyir son vaxtlar? Mən başa düşmürüm. Yəni, məqsədlər nədir? Bilmirəm onu.
kluba da hörmətimiz var, azarkeşlərinə də hörmətimiz var. Hamısına Azərbaycanda xüsusi rəngarənglik gətirirlər, futboluna xüsusi dəstək xətti var. Bu heç kim inkar eləyə bilməz. Amma bu rəhbərlik son vaxtlar niyə eləmək istəyir? Mən bəzi şeylər deyəcəm burada. Yəni xüsusən mətbuat, mətbuat hiss olunmaq o məsələyə toxunmaq istəyirəm birincisi. Ötən gün bizim redaksiyaya faks gəlib, Duyğun Nadirovun imzası ilə faks göndərilib və qeyd olunub ki, Göy Xəzərlənkən həmişə mətbuatla ünsiyyətdə olan bir komanda olub, filan, filan, filan. Amma göz son vaxtlar bizim yazdıqlarımıza görə, konkretli mənim də yazım olub orada. Yəni ona görə bu göy qərəzli adlandırıblar, sifarişli adlandırırlar bunların fikrincə və bizim əməkdaşlığı dayandırırlar. Əməkdaşlığı nədir? Reklamı kəsirlər, qəzetin reklamı. Yəni birincisi qəzetin reklama ehtiyacı yoxdur. Nə verirlərsə, bəlkə istəsələr biz onun da üstündə 2 qat artıq qoyub onların saytına öz qəzetimizin reklamı verə bilərik. Problem bunda deyil. Yəni burada məsələ nədir? Çox belə çürük bir təfəkkürdür. Yəni gör fikir ver. Yəni qəzetdə əgər tənqid gedirsə kluba qarşı, artıq demək bu qəzet kiminsə sifarişini yerinə yetirir və birinci növbədə reklamı kəsirlər. Çox həddən az çürük bir təfəkkürdür. Yəni bizə çox həddən az gülüşdür, yersizdir. Yəni bunu yəni peşkarın nə dərəcədə əlaqəsi var, yoxdur qoymunu baxanlar izləsinlər. Bəli, bəli, biz nə deyirik? Mən də şəxsən demişəm, Xəzərlənkənin bu günləri qeyri peşkar iş deyil. Sübut eləyim bu dəqiqə. Birincisi başlayaq əlavə və Xəzərlənkənin. Pasulkonu gətirdilər, bunlar müqavilə bağladılar. Sonra Pasulkonu səbəbində olmayanda qış vasitəsində. Onun xəbəri olmadan burada onun müqaviləsini xitam verirlər. Pasulkonu şəxsən bizlə canlı telefon bağlantısında təəccübləndi Moldova dolanır ki, necə mənim müqaviləm var, mənim xəbərim olmadan mənim müqaviləmi xitam verir, yenə başqa məşqə gəlir. Bu bir qeyri peşkar. İkincisi, Lechlər UEFA kubokunu xatırladım. Yadınıza gəlsə o vaxtı Asarə Mirzavadın vaxtında burada UEFA-da yeni qanun çıxdı ki, əgər ikinci əgər sifariş əsasında yeni əlavə eləmək istəsən, belə deyək, oranca bir futbolçunun adını əlavə edə bilərsən. Yəni Xəzərlənkənin klubunda heç kim xəbəri yoxdur yeni qaydalardan. 4 futbolçu transfer ediblər. Təzədən olan adını UEFA-ya göndərir. UEFA qayıt tərəfdarlar ki, ancaq birinin adını iştirak edəcəksə sala bilərsiniz. Çünki yeni qaydalar var, açıb oxumaq lazımdır. Bu da bir peşkarlıq, qeyri peşkarlıq nümunəsi ki, heç kimin xəbəri yoxdur qaydalardan. Üçüncü bir tərəfdən götürək ki, məsələn, 8 ildir bu komanda fəaliyyət göstərir. Biz nə deyirik? Deyirsiniz qərəz deyil. Biz deyirik, kimi yetişdirmişsiniz? Hansı bir Lənkəran futbolçunu azından futbola bəxş eləmişsiniz? Buyurun, barmağınızı qatın. Hansı bir yığmada bir Lənkəran futbolçu var? Milyonlar gedir, kimin cibinə gedir? Səviyyəsiz legionerlərdir. Niyə baxın sizinlə beraber Bakıda, Interdə, Neftçidə yeri gəlir tənqid edir yollarda. Bu günlər həmin komanda indi bu günlər Turquna doğru deyir ki, bizim 17 komandamız birinci yerə gedir. 8 ildə bir 17 birinci yerə gedirsə, bunu siz inkişaf sayırsınız. Neftçi nəvəz etsin, çempion olub, Bakı nəvəz etsin, çempion olub, Inter nəvəz etsin, Lətif çempion olub, nə qədər oradan gələn futbolçular əsas komanda gəlib, siz nə edəmsiniz? Siz hansı bir nəticəni göstərmişsiniz? Deyin bizə, bu günlər Habil Nurəhmədovu gənc futbolçu kimi deyirsiniz ki, yeri futbol. Habil Nurəhmədov ləzgidir birinci. Mənə Lənkəranı futbolçu göstərir. Qarar 8 ildir kimi yetişdirmişsən. Üst qarda ortaya göstərir görək. Biz bunu açıq. Əgər bu qərəz isə onda qoy sizə görə qərəz olsun. Bizim deməyimizdir. Sonra ondan başqa toxunduğum məsələ nədir? Demək burada mən bir məsələ işləyim yaxında. Camal adına bir futbol səhv eləmişsə, Rednik gətirmişdi bu yaxınlarda Xəzər Lənkərana, Moskva Moyek klubuna. Onu orada oynatmaq istəyib. Yenə deyir, amma bunu indi aydınlaşmaq olardı. Deyilinə görə, mən eşitmək o futbolçudan pul istənilib ki, sən Lənkəranda oynamaq istəyir, məyən qədər məbləq ödəməlisən. Yaxşı olar ki, telefonumuza da cavab verimlər ki, bir əlaqə saxlayaq, soruşdaq ki, nə var, nə yoxdur. Ondan sonra gəlir ki... Məncə, yəni, bu elə məsələdir ki, bu tam da iddia eləmək. Yox, yəni, mən deyirəm ki, biz zəng elədik, hətta Tuyğun Nadirovun özünə zəng eləmişsin istifadə. Telefonları da götürmürlər ki, Tuyğun, mən belə bir məsələ var. Bizi çıxıb ittiham eləyirsiniz ki, biz qərəzliyik. Biz kimin qərəz... Siz bizim telefonumuzu cavab verin, biz soruşaq məsələ aydınlaşdıq. Telefonlar da özümüzə qapalıdır. Tuyğun Nadirov özü bizim redaksiyada qonaq olanda gəlib görüb şəraitdə, əməkdaşlıqda özü təklif eləyiblər. Onda necə olur? Biz sizi qonaq çağıranda, bir hansısa bir... belə deyək, tərif deməkdə bir yaxşı bir işi dəstəkləyəndə oluruq biz obyektiv qəzəyir. Elə ki, nəyəcə tənqid edirik, onda biz oluruq artıq qərəzli qəzəyir. Biz kimi sifarişini yerinə yetirə bilərik? Belə ki, sırasız rəqiblərimiz bugün ki, Neftçidir, buna tənqid olunub. Bakıda şəxsən mən tənqid eləmişəm. Qəbələni sizdən çox tənqid eləmişəm burada. Sifariş kim tərəfindən gələ bilər? Sizin məntiqinizdə oradan gələ bilər. Biz hamını burada tənqid edirik. Yəni, niyə görə tənqidi qəbul eləmişsin? Mübariz Mənsubov hamımızın fəxr edilmiş bir insan Azərbaycanlımızdır. Bu qədər vəsait yatırıb, yeni bir klub gətirib, yeni bir rəng gətirib. Sadəcə olaraq bu günə Xəzər Lənkəranda icraçılar var, rəhbəri ilə adamlar var, qeyri peşəkardırlar. Qeyri peşəkardırlar və o insanlar getməlidir o komandadan. O komandadan getməsələr o insana bu komanda uçuruma gedir. Mən çox istəyirəm ki, Mübariz Mənsub bu işə qarşısın bir başa. Qoy Türkiyədən, xaricdən bir peşəkar insan gətirsin, idarə etməyə qoysun, ondan bir rəhbərə gəlsin. Bu cür gerçək olmaq, azarkeşləri küstürüblər komandadan. Medianı bunun özlərindən küstürüblər, aparıcı medianı. Bunlar neyinə mək istəyirlər? Səhv deyirəmsə qoyun bu qədərdən baxın. Desin ki, mən səhv deyirəm. Ürəyin açıldı, kifayət qədər çox dedin. Mən deyirəm. Çünki bizi qərəzdə adlandırırlar. Sifariş, axı, biz kimi sifarişini yerinə yetirə bilərik? Allah, nə sifarişini söhbət edə bilərik? Ümumiyyətlə, yəni klublarımızda... Sifariş nə verir? Yox, klublarımızda bəladır. Misal üçün, ötən ildə mən Xəzər Lənkəran xeyrinə bir-iki yəni, məqam deyəndə eşidirdim ki, digər klublar məndən şübhələnirlər ki, sən deməli, belə yəni, kimdən içəyirsən. Yəni, biraz var elə məqamlar var. Amma mən Xəzər Lənkəran haqqında qısaca bir şey deyəcəm. Kamran Ağayevin mətbuat konferansı olanda yadınızda da çətin günlərini yaşayırdı bu futbolçu. Mənim onun yanında olmağım bəzi insanları narahat eləmişdi. Amma bugün
Kamran əgər pis günündə mənim yanımdaydısa, bugün yaxşı günündə siz Xəzərlə Kəran yanındadır və Qarabağlı oyunda gördüyünüz neçə epizod xilas elədi və mən buna sevinirəm. Çünki o azərbaycanlı futbolçudur, o Xəzərlə Kəranda olmasa belə bizim millinin şərəfini hər zaman qoruyur və hələ uzun illər inşallah ki ondan istifadə edəcək. Bizim qapıçılarla bağlı bu belə problemlərimiz var. Yəqin ki, hər halda bizim çempionatımızda yerli qapıçıların oynaması daha yaxşı olardı. Çünki milli komandanın gələcəkdə heç bir problemi olmasın qapıçılarla bağlı. Yəni başqa ölkələrdə məsəl üçün demək olar ki, Ərəb ölkələrində, İranda, bəzi ölkələrdə yəni qapıçı limiti var. Türkiyənin özündə demək olar ki, qapıçı limiti üçün limit yoxdur. Sadəcə olaraq onun yəni lisenziya almaq üçün 100 min euro məsəl üçün də pul qoyurlar ki, 100 min euro verilməlidir. Ondan sonra o qapıçı oynaya bilər. Bax belə Ermənistanda da yeniliklərdə belə bir qərar qəbul olundu. İranda da var. Və ümumiyyətlə artıq misal üçün mənim yadımdadır ki, var. Mənim yadımda ki, misal üçün Valeri Karpin Spartaka gələndə orada qapıçı Pletikoşa idi. Yəni dünyaya tanınmış bir xorvat qapıçı, amma o gəldi və belə bir ifadə işlətdi. Karpin dedi ki, bizim üçün əcnəbi qapıçı çox böyük bir Roskuş olar və onu gənc 87-ci il təvəllüdlü Saslan Canayevlə əvəzlədi. Onda məncə elə indidən başlayaq və indidən bu qərarı verək ki, 2012-2013 mövsümündə artıq azərbaycanlı qapıçılar futbol klublarımızın qapılarını qoruyacaqlar. Elə indidən başlamaq məsləhətdir. Ümumiyyətlə, mən şəxsən mənim fikrimdir, subyektiv fikirdir. Məncə artıq bu mövsümdən 700-4 olsaydı, həmin legioner limiti daha yaxşı olardı. Eyb yox, gələn mövsümün startından 700-4 olsun və ümumiyyətlə bilirsiniz, FIFA-nın səhv etmirəmsə 52-ci kongresində belə bir qərar çıxarılıb ki, amma tövsiyə xarakterli qərardır ki, bütün ölkələrdə legioner limiti 6+5 olmalıdır. 6 yerli, 5 əcnəbi. Zamanla bütün dünya ölkələri İngiltərə tutmaq, İngiltərə daxil olmaq şərtinə bu əsaslarla idarə olunmalıdır. Bu əsaslarla keçilməlidir. Yəqin ki, AFFA da buna öz diqqətini yetirəcək. Xətlərdə, yəni xətlər arasında əlaqələrdə səhvlər var. Yəni artıq oyunlar göstərir. Qeyri-stabil bir heyətdir. Yəni stabil oyun göstərə bilmirlər bu komanda. Özü də ki, psixoloji durum bunlarda çox zəifdir. Yəni axıracan vuruşma yoxdur, mübarizə yoxdur. Görmürəm onu. Aslanın cavanlığı yadıma düşür. Yəni onu həmişə bütün trenerlər onu o xasiyyətinə görə çox istəyib ki, yəni 90 dağa meydançada bu adam əzimkar olur. Yəni futbolçu meydançaya çıxanda 90 dağa yalnız qələbə üçün çıxmalıdır, mübarizə aparmalıdır. Onlar deyir ki, halva dedikdə adamın ağzı şirin olmur. Gəlir o halvanı yeyəsən, qazanasan, ondan sonra ağzı. Nadir mən Bakıyan oyununu izləyəndə həmişə məndə bax belə bir təəssürat yaranır. Bu klub, yəni həmişə vurğuluyuram və istəyirəm ki, vurğulayım. Qoy insanlar da görsün, çünki Hafiz Məmmədov böyük əziyyət çəkir. Deməsinlər ki, bu adam da işindən tükənməsin. Yəni Bakı böyük klubdur. Buna heç kim heç nə deyənməz. Amma mən bu komandanın oyununa baxanda sırf komandadan söhbət gedir. Səfən Çirnamurzin o demişdi. Deyir, istəyirdi yaxşı olsun, amma həmişə kim alındı? Yəni bunlarda sanki həmişə stilə yaxşı olsun, həmişə bir yeni insan gətirirlər ki, bir maliyyəni kəsmirlər. Keçə istəməklə, gənə də deyirəm də, bəyə ona görə dedim ki, halva deməklə adamın ağzı şirin olmur. Yəni o yemək lazım ki, şey. O istəmək azdır. O istəməklə bərabər fəallıq da olmalıdır. Mən gənə deyirəm, komanda ilin əvvəlindən hələ bizə stabil, qeyri-stabil oyun göstərir. Yəni hələ bir 3 tur olmayıb ki, bu komanda dəqiq bir bizə bir oyun nümayiş etdirsin. Biz deyək ki, bəli bizim hamımız istəyirik. Yəni ki, gedib baxıram. Ora gələndə adamın ürəyi fərqlənir ki, mənim Azərbaycanımda, yəni ki, belə bir infrastruktur baza yaranıb. Yəni ki, artıq görürsən ki, bu doğrudan da həqiqətən çox işlər görülüb.